ara 63-də qalmışdıq, səhifə 63. Qalmışdı, 63. E, deməli, oh, Danny deyir, Danny. Oh no, now the boys don't have the kite. Danny deyir, indi oğlanların çərpələngi yoxdur. Dad, they are Kyle and Kevin. They all of next to run to the park and give the kite back. Dədə ata deyir, onlar Kyle və Kevin-dır. Onlar qapının yanında yaşayırlar, yaxınlığında. E, Paqaqats və çərpələnci geri ver. 3-ə e, e, kəsək bu, bu mətnin 3-cü hissəsini. Kyle: "Thank you. What's your name?" Təşəkkür edirəm. Sənin adın nədir? Danny. I am Deni. Mən Deniyəm. E, Kevin. Kevin isə deyir: "Can't play with us, Dana." E, Deni: Bizimlə gəl ə, gəl bizimlə oynana. Bununla da uşaqların mötən bitir. Deməli, əvvəl ə, Dəni dəyinir ki, danışır ki, atasına ki, ə, yəni bunlar yerini dəyişib deyə, evin dəyişib deyə, öz köhnə dostlarından olmuşdur. İndi isə şəhər peləngin bağ istəyi ilə özünə yeni dostlar tapır və axırda Kevini sevdiyi ki, Dənə gəl bizimlə oyna. Yəni mətnin ümumi məzmunu, qısa, ə, daha doğrusu məzmunu budur. İndi ikinci tapşırığa keçəcəyik. Size the sentences in order. Can't play with us then. Bu harda verilmişdi bu uşaqlar? Axırda edir də mətnin axırında idi. Deməli harda? 3. Bax bura 3 yazaq. Deməli 3-cü mətnin sonunda idi bax bu. E, daha sonra e, a da 3'dür. B. They are dancing and singing to. Onlar rəqs edir, onlar həm də rəqs edir və oxuyurlar. Bu harda idi? Bu harda idi uşaqlar? Bu birinci hissə idi. Bura bir yazaq B-yə. C. I want to play with my old friends. Mən köhnə dostlarla oynamaq istəyirəm. Bu da mətnin başlanğıc hissəsində biri-birdirə idi. D. Now the boys don't have the card. İndi oğlanların çarpлянçı yoxdur deyini deyirdi. O harda idi uşaqlar? E, Mətnin ikinci hissəsində idi. D-yə də 2 yazaq. Səhifə 63-də uşaqlar bu ümumiyyətlə bu mözu ilə də bura qədər.